Salam, hər vaxtınız xeyir. Belə bir 2020 səfərimsə, bunun adı nə idi? Adım bilmirəm nədir, ili də bilmirəm nədir. Deməli, birinci sınaqdır, sınaq 1-dir. 9-cu sinifdən 11-ci sinifə qədər həm birinci qruplar var, həm də 4-cü qruplar var. Mən bunu başlayacağım. 11-ci sinif 4-cü qrupun izah etməyə və oradan geri gələcəm. Deməli, 11-ci sinif 1-ci qrup yox. Bəs 11-ci sinif 4-cü qrup anı. Bir saniyə. Bunlar hamısı 1-ci qrup imiş. Yox, 10-cu sinif 4-cü qrup var. Nəysə, 4-cü qrup yoxdur. Eyb yox, biz 1-ci qruplarını izah edək. Əsas odur, sınağın izahın olsun. Yadınızdır. Başladıq. 11-ci 1-ci qrup varianta sınaq 1. Kovalent rabitəli maddələr, ion rabitəli maddələr. Deməli, H-xlor, qeyri-metal, qeyri-metal gedəcək yalnız kovalentə. Natrium-xlor, metal, qeyri-metal, yalnız ion. Həm metal, qeyri-metal, qeyri-metal, həm ion, həm kovalent. Yalnız qeyri-metal, kovalent. Metal, qeyri-metal, yalnız ion. 1, 4, 3, 2, 5 isə variantı. Sonra, 62-də reaksiyasına əsasən 12.4 qram. X2O maddəsi 3.6 qram. H2O ilə reaksiya daxil olur, X-i müəyyən edin. Bu tip reaksiyalarda həmişə fikir verin ki, tənli əmsalda olsun. Bu reaksiya əmsaldadır. Qramın altına X2O nömerin 2X plus 16 yazırıq. Suyun da altına nömeri 1 moldu 18 yazırıq. Və tənasüb kimi baxırıq. Deməli, buradan vergülləri aparsaq, 2, 124-ü 2-yə bölsək, 2x plus 16 bərabərdir. 124 bölünsün 2, 62. X burada, yəqin ki, 23 eləyəcək. Bəl, cavab yə variantı olacaq. Hansı elektron formuna malik atomda həyəcanma zamanı elektronların S-dən P-yə keçidi baş verir? Baxın, yə variantına baxın. Burada S-də 2 elektron var, P-də 3 xanada 2 elektron var. Yəni, cüt S-dən boş orbital P-yə keçid baş verəcək. Ona görə cavab Y variantıdır. B-də məsələn, cüt var, P-də də boş orbital yoxdur. Burada artıq 3D0-a keçəcək buradan S-dən. Ona görə cavab Y variantı. Digərlərində deyil, o cür baş verəcək. D-də isə canlanma getmir. Bu, pi rabitədir. Pi rabitə oksigen-oksigendə var. Digər hamısı bir qat rabitəlidir. CH4 məsələn. Flor tək qat, H-xlor da tək qat. Oksigendə pi rabitə var. 65. Qrup daxilində əsas yarım qrup elementlər, xarici energetik təbəqədəki elektron sayını, onların proton sayını. Bu qrafikləri necə belə çəkirlər? Mənə aid deyil də. Əsas yarım qrup elementlərin xarici energetik təbəqədəki elektron sayı. Proton sayı artdıqca xarici energetik təbəqədəki elektron sayı dəyişməz. Bunu bildik. Amma burada belə bir xətt yox, bu şəkildə yox. Diaqram çəkilsəydi, daha düzgün olardı. Bu düzgün şəkil deyil. Yəni, elektron sabit sayına bura istənilən nöqtəyə bir biz endirsək, burada hər nöqtəyə bir sıra nömrə uyğun gəlməlidir, proton sayı uyğun gəlməlidir ki, belə bir şey yoxdur. Amma nisbətən aslı olmayan deyəksə, onda Y variantı düzgün gəlir, amma yenə də deyim, qrafik düzgün çəkilməyir. Hansı uyğunluq doğru verilməmişdir? Qrafit və su safdılar, bəli, verilməmişdir, deyir. Çəkic və gümüşücü cisimdir. Ərmə donma temperaturları fiziki xassədir, kimyəvi xassə deyil. Yod, silisium qeyri metaldır, dəmir xromda metaldır. Bunlar düzdür, S variantı yanlışdır. Kimyəvi hadisə, yanma kimyəvi hadisədir. Hansı maddə molekulə donor akseptoru var? CO, NH4 müsbət, H3 soda və bir də transkripsiya görəndə götürürdü. 69-da 2 mol NH3 və 3 mol H2-dən ibarət qarşıqdır. Hidrogen kütlə payını müəyyən. Kütlə payını tapmaq üçün qrama gəlməz, qramla işləməz. 3 mol H2. 2 mol NH3 34 qramdır.
3 molar şirə 6 qramdır. Omega H2-ni tapsaq, 6 böl, soruşulan bölümü 40 vur 100. Bu da eləyər 15%. 70-ci sualda hansı element allotropik şəkildə dəyişməmələ gətirmir? Təbii ki, hidrogen. Kalium 2 XO4 maddəsində X sınıqlaşmələr mənfi 2, müsbət 1, 4, mənfi 8, müsbət 2. Mənfi 8-dən müsbət 2 çıxdıq, mənfi 6. Mənfi 6-nın X-ın ayağına böldüyü mənfi 6 müsbətini götürürük. Sağ ol, variant. Maddələr X və Y hansı temperaturlarda bərk halda olurlar? Deməli, X 20-dən aşağıda, Y-də mənfi 10-dan aşağıda bərk olurlar. Bunların hər ikisi uyğun gələn mənfi 15-dir. A variant. 73. Reaksiyasını əsasən bərabər kütlədə götürmüş hidrogen oksigeni tam reaksiyasına 54 qram su alınmışdır. Artıq qalan hidrogen kütləsini müəyyən edin. 2H2 plus O2 götürdü. 2H2, 4, 32, 36, 54. 54 qram su almaq üçün bizə nə qədər oksigen, nə qədər hidrogen lazımdır? Əvvəlcə onu tapaq. 36 qram su almaq üçün 32 qram oksigen lazımdırsa, 54 qramı 54-ü, yəni 36. 48 qram oksigen lazımdır. 48 qram oksigen lazımdır. Və 6 qram da hidrogen lazımdır. Və bunları eyni kütlədə götürəndə həmişə sərf olunanlardan böyüklə götürürük. 48-48 götürsək, 48-46, 42 qram hidrogen artıq qalar. Bunlar sərf olunandı, bu isə veriləndi, götürülən. Həmişə tapanda sərf olunanları tapırıq, verilənləri bu sərf olunanlardan böyüklə götürürük. Yəni, hidrogen də 48 qram verilib, amma 6 qramı sərf olunub. Deməli, 42 qram artıq qalar. X su qarışığı ayrıcı qıfla tərkibsəlinə ayrılırsa, deməli, X suda həll olmayan mayədir. Səhvdir, bərk maddə olmur, suda həll olmur, düzgündür. Emulsiya, bəli, emulsiya olur, 2-3 variantı. Eyni şərətdə hansı qazın sıxlığı daha kiçikdir. Təbii ki, MR-i kiçik olanı daha kiçik olar, o da burada metan 16-dır, ona görə hesablaya bilərsiniz bir-bir. Dövr sistem cədvəlində bir hissə verilmişdir, X-in sıra nömrəsini müəyyən edin. Deməli, baxın, bura oldu 3-cü dövr, 3-cü qrup. Onda bura olacaq 2-ci dövr, 4, 5, 6-cı qrup. Və bunlar əsas yarım qrupdur. Kiçik dövrlərdə, 2-3-cü dövrlərdə əlavə yarım qrup yoxdur. 2-ci dövr 6-cı qrupda olur. 2S üstü 2, 2P üstü 4. Bunun əvvəlinə bir də 1S2 əlavə eləsək, olur sıra nömrə 8. Və yaxud da 3S2, 3P1 eləyir 13. Kiçik dövrlərdə 6-6, 8 fərq var. 13-dən 8 çıxsa, bura 5. 6, 7, 8-dər. Belə də tapmaq olar. 77-də 2S üstü 2, 2P üstü elektron formu, 3 elektron formu malik olan atomun oksidləşmə dərəcəsini müəyyən edin. 2S üstü 2, 2P üstü 3. Bu verir bizə 5A. Qeyri-metaldır. Çünki qrup dövrdən böyükdür. Maksimum oksidləşmə dərəcə qrup nömrəsi. Minimum oksidləşmə dərəcə qrup çıx 8, ona görə A variantı olacaq. X2, Y3-ün 1 molunda olan protonların ümumi mol sayını müəyyən edin deyir. Y-in dövr sistem cədvəlində 2-ci dövr 6-cı yarım qrupda olduğu bəllidir. Y. 2-ci dövr 6-cı qrup 2S2, 2P4-dür və bu tamamlayanda 8 proton edir. Sıra nömrə 8-dir. Deməli, X olacaq 24. Və bunların da cəmi necə proton var? X2, Y3 yazsa, 2 × 24, üstə gəlsin, 3 × 8. 48 üstə 16, 8, 24. 3-24-də vururuq da bir sözlə, 72 eləyər bu da. 8 qram oksigen qazın tutduğu həcmi normal şəkildə müəyyən edin. 8 qram oksigen qazı O2-dir, yəni MR32. Qram verib litr istəyirsə, mola gəlin, moldan gedin. Mola gəlmək üçün MR-ə bölün, moldan getmək üçün litrə 22,4-də var. 8 böl 32 eləyir, 0-125 mol. 0-125 mol da vururuq,
22.4-də, bu da edir 5.6 litr. Tənasüb də qura bilərsiniz. 80-ci sual. Hansı halda atomun elektron formuna uyğun qrafik elektron formulu doğru göstərilmişdir? Burada 2P2, P burada, biri burada yazılmalı idi. Biri belə, biri belə. Bu səhv deyil. Bu doğrudur. Burada, bəli, bu da doğrudur. Deməli, 2 və 3 doğru cavab olacaq. Suda həll olunur. X, Y, Z. X suda həll olur, Y yox. Və Y-in sıxlığı ən azdır. Y suda həll olunur və sıxlığı azdırsa, Y yuxarıda qalmalıdır. X suda həll olur. Deməli, X ilə su qarışmalıdır. Ona görə cavab da B variantı olacaq. 4 qram CH4 maddəsinin tərkibində olan hidrogen atomunun sayını müəyyən edin. Deməli, qramda atom sayına gəlməliyik. Mola gələk. Qramdan mola gəlmək üçün bölürük MR-nə. 4-ü bölürük. CH4 40 edir. 0,1 mol. Atom sayı mol indeks NAD. Yəni, molu tapdıq 0,1. İndekslər burada 7. NA ilə NA şəkildə özü də cavabda saxlayır. Onda 7 NA olacaq. Bir dəqiqə. Hidrogen atomları istəyir bağışlayın. Onda 7-yə yox, təkcə hidrogen atomlarına vuracaq. 4-ə vuracaq. 0,4 NA B variantı olacaq. Sen H-gen maddəsində kütlə nisbəti 9/2 olarsa, deməli, 12 bölünsün 2 plus 2 bərabərdir. 9/2-dirsə, buradan ixtisarlar eləyə bilərik. 12 ilə 9 ixtisar getsə, burada qalır. 3 ixtisar, 4-dən 3. Deməli, 4-dən 2-yə vursa, 8-dən bərabərdir. 3-ü də 2-n plus 2, 6-n plus 6. Ən bərabərdir 3. Deməli, formul C3H 8 imiş. Molekulda olan atomların ümumi sayı 11 olacaq. Molekulunda pi rabitənin sayı 3 qatdan 2-si, 2 qatdan da 1-i, 3 pi rabitə var. Ümumi rabitələrin sayı da, yəni 1 dənə haş, 2 dənə haş, 4 dənə haş var, biliyoruz. Bir də görünən rabitələr 3, 4, o da 6, o da 2, 6, 10 rabitə var. Vuruq 100-ə 30%. Bərabər mol sayda götürmüş hidrogen və CH2 qazlar üçün eynidir. Yəni, 1 mol H2 və 1 mol CH2 götürsək, molekul sayı hər ikisində NA olacaq. Hidrogen atomları sayı hər ikisində 2 mol olacaq. Kütlə bu 2 qramdır, bu da 26 qramdır, eyni olmayacaq. Atom sayı bunda 2 NA atom olacaq, bunda isə 4 NA. Həcmi isə eyni mol, bərabər həcm olar. 1, 2, 5 olacaq. Kiçik dövr elementləri X, Y və Z üçün hansı ifadələ doğrudur? Reduksiyacilik ən yüksək olan Z. Reduksiyacilik sola gəldikcə aşağı düşdükcə artırdı, ona görə Z ən yüksək olacaq. Valent elektronu qrupdur. Qrupu ən böyük olan Y-dir. Yəni, belə getdikcə qrup artırdı. Valent elektronların sayı çox olan Y-dir, bu da doğrudur. Nüvə 2 daha böyük olan X-dir. Nüvə 2 aşağı gəldikcə və sağa getdikcə artırdı. Yəni, belə... Sonra belə gəlirdi. Ona görə Z-in ən böyük olacaq. Bu səhv. Radiusda reduksiyacilik kimidir. Sola və aşağı gəldikcə artır. Ona görə Z-də ən böyük olacaq. Təbəqə sayı dövr nömrəsi ilə eyni götürülür. Aşağı düşdükcə dövr nömrələri artırdı. Z-də daha böyük olmalıdır. Bu səhv. 1, 2, 5 yenə doğru cavablar olacaq. Hibrid vəziyyətə baxsaq. Birinci karbon 1 pi rabitəsi var, SP2-dir. İkinci karbon 2 pi rabitəsi var, SP-dir. Üçüncü karbon 1 pi-si var, SP2-dir. Dördüncü karbon pi yoxdur, SP3-dür. Beşinci karbon da pi yoxdur, SP3-dür. Burada nə oldu? Deməli, SP karbon olacaq B, SP2 karbon A, yəni A-yla S, SP3 karbon da D ilə Y. Sonra, burada cavablar var, yoxlayarsınız. Nə deyir? Atomda neytron və protonların sayı bərabər olan AA deyək, 2A deyək. X elementinin əmələ gətirdiyi X2 formula malik qazın normal şəkildə sıxılıb 1,25-dir.
Normal şəraitdə sıxlıq Rho bərabərdir, M bölü 22, 14 idi. Yəni, Rho'nun yerinə 1,125 qoysaq, M olacaq 28. Deməli, X2 qazının molyar kütləsi 28-dir, onda X olacaq 14. Və X-ın da proton neytrona bərabər olduğu üçün 2A molyar kütləsi, A nisbə atom kütlə idi. 2A bərabərdir 14-dürsə, A 7 olacaq. Deməli, bu X elementi 7, 7, 14 imiş. X-in dövrü cədvəldə yerini tapsaq, 7-yə görə 1 s üstü 2, 2 s üstü 2, 2 p üstü 3 yazsa, ikinci dövr, üstlərinin cəmi 5a, 5-ci əsas yarım qrup. Xarici energetik təbəqədə olan elektronlar, xarici energetik təbəqə 2-ci təbəqədə 2, o da 3, 5 olacaq. Sonra X-in əmələ gətirdiyi birləşmələrdə göstərdiyi maksimum valentliyi qeyd edin. Bu 2s2, 2p3 azotdur. Burada artıq elementi tanımaz. Azot da maksimum 4 valentli olur. Eyni yarım qrupda olan digər elementlərə uyğun maksimum valentli göstərməmə səbəbi boş D, boş D orbitalının olmamasıdır. Boş D orbitalı yoxdur, həyəcanlama getirir. 1 mol X2 və 2 mol Y-in əmələ gətirdiyi qaz qarşılığının ümumi kütləsi 60 qram olarsa, Y-in nisbi molekul kütləsi. 1 mol x 28 idi. 2 mol y 2 var y. Bərabərdə 60. 60-dan da 28-i çıxsaq 32 y eləyəcək 16. Bəli, bu sınağın həlli. Baxaq. Burada 4-cü qrup da elə bunun kimi eyni olacaq yəqin ki. Demək olar eynidir. 10-cu sınıf 4-cü qrupu da izah edirəm. Deməli, 14-cü qrup B variantı sınav 1. Hansı maddə molekularsa hidrogen rabitəsi mövcuddur? Hidrogen rabitəsi olur, suda vardır. Elə bil, azot, oksijen, flora birləşmiş hidrogen olsun ki, hidrogen rabitə olsun. Deməli, X və Y-in eyni agregat halında olduğu temperaturlar eyni agregat aldı. Bunda bunları yerləşdi. Mənfi 15 bura düşür. Bunun üçün də mənfi 15 bura düşür. Yəni, mənfi 15 dərəcəsi bərkdir. Hər ikisi. 15 dərəcədə. 15 dərəcədə. Deməli, X bura düşür, amma Y mayəyə düşür. Bu olmadı. Mənfi 5 dərəcədə. Mənfi 5 dərəcədə. Yəni, X mayəyə düşür, bərkə düşür. Y isə mayəyə olmadı. 120 dərəcədə hər ikisi qazdı, oldu. 35 dərəcə hər ikisi maye halda da oldu. Yəni 1, 4, 5 A variantı olacaq. Hansı elektron formuna malik atomda həyəcanlanma zamanı elektron S-dən P-yə keçid baş verir? Bunu bayaq dinlədiksə izah elədik. Burada cüt elektron var, bu boş orbital var. Bu cüt P-yə keçə bilər. Yəni burada əvvəlcədən yoxdur. Sonra bu keçəcək, burada olacaq. Ona görə cavab 7. Məsələn, bunda həyəcanlama baş vermir. Həyəcanlama baş vermir. S-dən D-yə, S-dən 3-də 0-a keçid olacaq. Deməli, X suda həll olur, Y həll olmur. Y-in sıxlığı da azdır. Y həll olmursa, deməli, təbəqəsi olacaq və yuxarıda qalacaq. Çünki sıxlığı azdır. X isə suda həll olur. Ona görə su ilə qarışacaq. Cavab B variantı olacaq. Atom kristal qəfəs qrafiti idi. Söz atmağa ehtiyac yoxdur. 4-cü dövr 1-ci qrup elementinin. 4-cü dövr 1-ci qrup. 4s 2 3d. Hə. 4-cü dövr 1-ci qrupu necə yazırdı? Üstlərin cəmi 11 olandı. 9 yazırdıq. 3d 9 olmazdı deyə. 4s 1 3d 10 yazırdıq və bu şəkildə. Bu da sıra nömrə 29 eləyəcəkdi. Elə bil ki 4s-dən sonra 3-4P var idisə, 4S2 30 olurdu. Yox idisə, 4S2 20 olurdu. İndi bizdə 4S1 3-də 10, 4S1 10-da 19 olacaq. Bu da 10, 29. Metal mis. Baş oksidi XO 3-dürsə, bu deməli 2, 3-ü vurduq 2-yə, böldük 1-ə 6-cı qrupdur. Uçucu hidrogenli birləşmə. X-i yazdıq, H-i yazdıq. 6-cı qrup uçucudur. Uçucularda qrup bərabərdir, 8 çıx H idi. H bərabər olacaq, 8 çıx qrup.
Bu da 8-dən də qrupu yana 6-dan çıxsaq, x2 olacaq. Y-H3 əgər uçucudursa, bunun qrupu olacaq 8-3, yəni 5-ci qrup. 5-ci qrupun da baş oksidi Y-O yazdıq. 5-ci 5, 2, Y-2, O 5. Deməli, x2, Y-2, O 5 cavab B variantı olacaq. 56, 2 müsbət 24 elektronunda bura 26 olacaq. Çıxanda 30 cavab variantı. Sus buxarı prosesi üçün hansı ifadələ doğru deyil? Doğru verilmişdir. Mayədən, yəni qazı. Sıxlıq azalır. Molekular arası məsafə bəli artır. Kondensləşmək deyil, bu buxarlanmadır. Bu da səhvdir. Yalnız 2 B variant. Hissəciklər radiusu. Radius ədəd oxu ilə tərs aslı idi. İndi ədəd oxunda birinci x2 mənfi gəlir. Sonra x0, sonra x müsbət al. Ədəd oxunda sağa getdiyicə radius azalır. Artma dediyi üçün 2, 3, 1, B variantı olacaq. 2S2, 2P3 elektron formuna malik olan atomun oksidləşmə dərəcələri. 2S2, 2P3 dedik ki, bu qrup 4-dən böyükdür, qeyri metaldır. 5-ci qrupda yerləşir, maksimum müsbət 5. Minimumda qrup çıx 8, mənfi 3, A variantı olacaq. Oksigen mənfi 2, müsbət 1 qoydu. 4-2-nin 8, 8-dən bu 2 müsbəti çıxırıq və x-in ayağına bölürük, müsbət 6, A variantı. Deməli, bunu bayaq da izah elədim. Bura 11-dir və kiçik dövrlərdir deyə. Bura 3-cü dövrdür, bura 2-ci dövr. Kiçik dövrlərdə 6-6-a 8 fərq var, yuxarı olacaq 5. Sırası ilə belə 1-1 artır. Kiçik dövrlərdə belə 8 artır. 7, burada 8 olacaq. Cavab C variantı. Deməli, burada oksigen-oksigen arasında bir dənə pir abidə var. Bir də oksigenin tək elektronu P yarım səviyyədə olduğu üçün PP elektronların örtülməsindən bir də sigma rabitə götürəcəyik 1 və 4. D variantı. Amma istisna deyil ki, orada hibridləşmə də olur. Ümumiyyətlə, molekul orbital nəzəriyyəsi ilə izah eləyəndə isə oksigendə hətta tək elektron da olur oksigenin quruluşunda və ona görə də maye oksigen paramaqnit xassəlidir. Qrafit su safdır. Çəkic gümüş üzük cisimdir. Ərimə və donma temperaturlar isə fiziki xassəlidir. Bu, doğru verilməmişdir. Bunlar da düzgündür, heç bunu oxumağa ehtiyac yoxdur. Hansı elektron? Dedik ki, 2P2 olanda belə olmalı idi. Bu, səhvdir. Bu, doğrudur. Hərəsini tək-tək yerləşdirib və bu da doğrudur. Hərəsini tək-tək yerləşdirib. Cavab 2 və 3 E variantı. Hansı element allotropik şəkilləşmə əmələ gətirmir? Hidrogen əmələ gətirmir. Kovalent rabitə. H xlor. Qeyri-metal, qeyri-metal kovalentdir. Metal, qeyri-metal iondur. Metal, qeyri-metal, qeyri-metal həmdir. Qeyri-metal, qeyri-metal kovalentdir. Metal, qeyri-metal iondur. 1, 4, 3, 2, 5, C variantı. Dövr daxilində əsas yarım qrup elementlərini dövr daxilində. Əsas yarım qrup elementi xarici enerjidir, təbədə elektron sayının olan proton sayından asılıq. Bu tip suallarda diaqram çəkilməlidir. Diaqramla verilməlidir. Bu şəkildə verilmələr yanlışdır. Düzgün deyil. Amma ümumi fikrə uyğun gələn dövr daxilində sağa getdiyicə proton sayları artır və qrup nömrələri də artır. Ona görə xarici səbəbədəki elektronlar da artacaq deyəcəyik. Ona görə də nisbətən uyğun gələn devaliyyandır. X su qarışığı ayrıcı qıfla ayrılırsa, deməli X nədir? Suda həll olmayan mayədir. Adi şəhətdə bək deyil, suda həll olunur, doğrudur. Və mayə-mayə müxtəlif cinsli də emosiya olurdu, bu doğrudur, 2-3. Bunu da bayaq deyilədi. İkinci dövr 6-cı qrupdursa, 2S2, 2P4-dür. Bunun əvvəli 1S2-dir, deməli 8-dir sıranı. Bu da olur 24. X2, Y3-ü hesablasa 2 vürü 24 plus 3 vürü 8. Bu da 24 edir. 3-ü 24-ə də vursaq, D variantı 72. NH4 müsbət yonda donor atomun rabitə əmələ gəlməsi sərf olunan elektronların sayı müəyyəni.
Biz bunu dəfələrlə izah eləmişik. Burada 3 rabitə mübadilə mexanizmi ilə yaranır. Bir rabitə donor-akseptor mexanizmi ilə yaranır. Yəni, mübadilə mexanizmi ilə yarananda həm azot, həm hidrogen elektron istifadə edir və o rabitələr yaranır. Donor-akseptor bu oxla göstərilən rabitədə isə azot donordur və rabitənin elektron cütü hər ikisi azota aid. Ümumiyyətlə sayanda burada azotun 5 elektron sərf elədiyini görürsünüz. 3s2-3p6 elektron formuna malikdir. Yəni, bu 18 deməkdir, bildiyiniz kimi. Əvvəlin tamamlasa, bura 18 edir. 23, 3 müsbəti 20 edir. Kalsium 2 müsbəti 18 edir. 16, 0, 16 edir. Cavab 1 və 4, 1 və 3 olacaq. Kiçik dövr elementləri x, y və z üçün sıfat doğru verilmişdir. Reduksiyacının yüksək olan z-dir. Reduksiyacı sola və aşağı gəldikcə artır. Bu doğrudur. Ən solda, ən aşağıda. Valent elektronu qrupdur. Qrup da sağa getdikcə artır. Y-də ən böyük olar. Nüvə yükü. Nüvə yükü belə gəldi, belə, belə artır. Yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 belə də. İndi 1 buradan tam da belə olmur. Mahiyyət üzrə belə. Bu səhvdir. Z-dən böyük olacaq. Radius da. Reduksiyacilik kimi idi, eynən izzətdən böyük olacaq. təbəqə sayı dövr nömrədir. Aşağı gəldikcə təbəqələr artır. 2, 3, 4, 5, yəni izzətin təbəqəsi daha çox. Bu səhvdir. 1, 2, 4 doğru cavablar olacaq. Sigma rabitə. H sayın sayın. Bir də görünən rabitələrdə bir xətt, bir rabitə götürün. H sayı 4 dənədir. Pilos görünənlə də 1, 2, 3 dənə götürsə 7 sigma olacaq. Burada. Deməli, 1 pisi var. Pisi var deyə SP2-dir. 2 pisi var deyə SP-dir. 1 pisi var deyə SP2-dir. Pi yoxdur deyə SP3-dür. Pi yoxdur deyə SP3-dür. SP3 olacaq 4 ilə 5 deyə. SP2 olacaq. Deməli, 1 ilə 3, A, S, SP-də olacaq yalnız 2, B. Gəldik bura. Bunu, atomda neytron və proton sayı bərabər olan A, A, 2, A. X2 formuluna malik qazın molekul kütləsi 28-dir. Yəni, X2 28-dirsə, bir dənə X14 olacaq. Biz də buna 2A demiş. 2A 14-dirsə, A 7-dir. Deməli, X 7, 7, 14 eləmiş və bu azotdur yeri gəlmişkən. Dövr qrupunu tapsaq 7-yə görə x 7, 1s üstü 2, 2s üstü 2, 2p üstü 3, dövr sonuncu s-in qarşısı 2, qrup üstlərin cəmi 5, yarım qrup p ilə bitir, a, əsas yarım. Xarici energetik təbəqə 2, 2, 5. X-in əmələ gətirdiyi birləşmələrdə göstərdiyi maksimum valentli azotdur, 4 valentli olur. Eyni yarım qrupda olan digər elementlərə uyğun maksimum valentliyi göstərməmə səbəbi boş D yoxdur. Xarici təbəqədə boş D yoxdur ona görə. X3 mənfi ionun elektron sayı. Bu 7 idi, 3 mənfi 10 eləyəcək. Y3 müsbətin elektron sayına bərabər. Deməli, bunun da 10 elektronu var. Onda 13, 13 olacaq. Y-in neytron sayı. Y-in neytron... Neytron sayına 2 dəfə çox olarsa, X-in yuxarıda neytron sayını 7 tapmışdıq, deməli Y-də 14 olacaq. Və 14, 13, bu da eləyəcək 27 kütlədədir. Bunu bizdə atom kütlə kimi də ifadə edirlər, amma əslində bunlar fərqli şeydir. Testlərdə eyni şey kimi götürürlər, yəni cavab yəqin ki, burada da 27 olacaq. Amma əslində kütlədədir, atom kütlədə bir fərq var. Amma biz orta məktəb testlərində eyni şey kimi götürürük, yəni. Bəli, 60-ın da cavabı 27 olacaq. Deməli, bu testdən, bu test sınaqlar quizdən deyək, nə deyək, bilmirəm adın. 10-cu sinif 4-cü qrup, sınaq 1, sınaq 1, 11-ci sinif 1-ci qrupu izah elədi. 11-ci sinif 4-cü qrup olmadığı üçün izah verilmədi. Bundan sonraki izahlarda qalan deməli, nə qaldı? 10-cu sinif 1-ci qrup qaldı. 9-cu sinif 4-cü qrup qaldı. Və 9-cu sinif
Birinci qrup qaldı, onlara izahı veriləcək. 11-də yoxdur. Bəli, bu qədər, sağ olun.